Salam əziz izləyicilər, abituriyentlər və biologiya müəllimləri. Mən biologiya müəllimi Qarazadə Aynur. Bu gün sizlərə həm abituriyentlərin qəbul imtahanına, həm də sertifikasiyaya düşə biləcək sual tipinin izahını paylaşacağam. Deməli, gəlin məsələmizlə tanış olaq. Məsələdə deyilir: DNT molekulunda 120 nukleotid var. Bunlardan 15'i guaninli nukleotiddir. Bu DNT molekulunun 2 dəfə reduplikasiya olunduqda istifadə olunan guaninli nukleotidlərin sayını tapın deyir. Deməli, biz əvvəl bilməliyik ki, DNT molekulu deyirsə, təbii ki, burada DNT molekulu 2 zəncirlidir və DNT molekulu reduplikasiya olunduqda, əziz izləyicilər, bir DNT molekulu reduplikasiya olunursa, özünə bənzər ikinci bir, belə deyək də, DNT molekulu yaradır. Tək DNT zənciri yox ha. Bir dənə DNT molekulu yaradır. İndi isə gəlin reduplikasiya prosesinin mahiyyətini öyrənək biz. Burada reduplikasiya yazılmağı bizləri əslində belə deyək də çaşdırmamalıdır. Eyni bakteriyaların bölünməsi kimidir. Bakteriyalarda sadə bölünməkdir. Biz bilirdik ki, hər bir bakteriya bölünəndə öz sayını neyinirdi? 2 dəfə artırırdı. Biz bunu hansı düsturdan hesablayırdıq? 2 üstü n-lə. Elə deyil. Bakteriyalarda bu n bölünmələrin sayı idi. DNT molekulunda isə bu n bizə verəcək reduplikasiya sayını. Bəli. Demək, 2 üstü n bizə nə verir? Buradakı n reduplikasiya sayını. Bəli. Bizdə isə deyilir ki, məsələmizin şərtində 2 dəfə reduplikasiya olunub. Elə deyil. 2 dəfə əgər reduplikasiya olunubsa, mən n-in yerinə yazıram 2. O zaman 2 üstü 2 bərabərdir, təbii ki, 4 edəcək. Demək, bir DNT, başlanğıc DNT molekulu 2 dəfə reduplikasiya olundu və nəticədə 4 ədəd DNT molekulu yarandı. Mən bunu bu formada yazıram ki, bizə tam formada, tam şəkildə aydın olsun. Bir dənə DNT molekulu idi. Bir dəfə reduplikasiya olundu, özünə bənzər ikinci bir DNT-ni əmələ gətirdi. Bunlar reduplikasiya olundu. Deməli, 3-cü və 4-cü DNT molekulu yarandı. Deməli, bura yazıram DNT 1. Yəni ki, başlanğıc DNT-ni bu DNT kimi fərz edək biz və başlanğıc DNT-də 15 ədəd guanin var. Burada qeyd edirik 15 ədəd guanin. Biz bilirik ki, hər bir DNT molekulu 2 zəncirlidir və zəncirlər bir-birinə komplementardır. Yəni ki, A-nın qarşısında T durur, Q-nün qarşısında S durur. Bizdə burada A ilə T istifadə olunmur, çünki söhbət guanindən gedir. Bizə lazımdır guanin və S komplementarlığı. Əgər molekulda, başlanğıc molekulda 15 ədəd Q varsa, komplementar olaraq 15 ədəd S olacaq burada. Üzr istəyirəm, S. Demək, bu zəncirə komplementar olan bu zəncir olacaq. 15 ədəd Q olacaq burada. Bu zəncirə komplementar təbii ki, bu zəncirdir. 15 ədəd S. Bu zəncirə komplementar 15 Q. 15 S-i yazmıram artıq burada. Burada da bir dənə 15 Q olacaq. Demək, 4 ədəd DNT molekulu var burada. Reduplikasiya nəticəsində yaranıb. Birinci reduplikasiyadakı bu 2 ədəddir. İkinci reduplikasiyada isə ümumi 4 dənə olanlardır. Demək, əziz izləyicilər, biz diqqət yetirməliyik ki, bizdən soruşur ki, istifadə olunan. İstifadə olunan o deməkdir ki, yəni ki, DNT 1-də zaten 15 ədəd Q var idi, elə deyil. Sonradan yaranan Q-lər bir buradadır, bir buradadır, bir buradadır. Q yəni ki, guanin demək istəyirəm. Deməli, bir dənə 15 dənə guanin nukleotidi buradadır.
15 dənə guanin nukletidir. Buradadır. 15-i də burada. Cəmi neçə edir? Deməli, 3 vuraq 15 bərabərdir 45. Elə deyil. Əgər məsələdə deyilsək ki, ümumi guanin nukleotidlərin sayı neçə olar? O zaman mən başlanğıc DNT-də olan bu guanin nukleotidini də nəzərə almalıyam. Mütləq. Bu zaman olacaq 4 vuraq 15. 60 kimi yazırıq. Ümid edirəm ki, fikrimi tam olaraq mən çatdıra bilirəm sizlərə. Bu təbii ki, reduplikasiya sayları bu məsələdə azdır. Yəni ki, 2 dəfə reduplikasiya olunub. Əgər reduplikasiyaların sayı çox olsa, məsəl üçün, əgər 7 dəfə bölünə bilər, yəni ki, 8 dəfə bölünə bilər, burada biz götürüb bu DNT molekullarını yazmağımız bizim vaxtımıza aparır da, elə deyil imtahanlarda. Bunu buna görə bu formada yazdım ki, reduplikasiyanın mahiyyətini anlayaq. Demək, tutaq ki, əgər desək ki, 7 dəfə reduplikasiya olunub əgər bir DNT molekulu, söhbət bir dənə DNT molekulundan gedir. Təbii ki, burada yazırıq 2 üstü n idi düsturumuz. Əgər 7 dəfə bölünübsə olur 2 üstü 7. Burada tapırıq 2 üstü 7, səhv etmirəmsə 128 edir. Demək, 128 dənə bizdə nə yaranacaq? DNT molekulu. Əgər istifadə olunub deyirsə 128-dən başlanğıc DNT molekulunu çıxırıq. Bir ədəd olur 127. 127-ni vurarıq. Məsəl üçün deyir ki, yenə də 15 dənə guanin var. Məsəl üçün 15-i vururuq 127-yə. Əgər desək ki, ümumi molekullarda, yəni ki, DNT molekullarında olan guaninin sayını hesablayın. Bu zaman hamısını, yəni ki, bütün nə qədər DNT molekulu varsa, onların sayını vururuq həmin o nukleotidin sayına. Yəni ki, belə. Biz reduplikasiyanı, yəni ki, bakteriyaların bölünməsi ilə bənzətsək, əslində bu problemlərin həllində